Oğlum bakan yoxdur. Kasıb küsuba bakan yoxdur. Millet qırılır. Bizi kimi kasıblar qırılır. Deyir ki, mənim, hökumət mənə deyir, dərman vermir. Bütün xəstəxana. Kanalımıza müraciət edən Şirvanşəhər Bayramlı qəsəbə sakini Cavadov Şükür bəyin sözlərinə görə uzun illərdir bədəninin bir çox yerlərində qrija olduğunu və imkanı olmadığından müalicə ola bilmədiyini deyir. 4 uşaq atası müalicəsi ilə bağlı Heydər Əliyev fonduna müraciət edərək kömək istəyib. Fonddan cavab gələrək Şirvanşəhər Mərkəzi Xəstəxanasına həvalə edilib. Lakin Şükür bəy bildirir ki, fondun göstərişləri icra edilmir. Sadəcə ona yuxu dərmanları verildiyini, xəstəxanada bir müddət öz cibinin vəsaitinə müalicə olunduğunu, dövlət tərəfindən ona dərman ayrılmamasını həkimlərin ona dediyini deyib. Daha ətraflı öz dilindən eşidək. Şirvanşəhərin Bayramlı qəsəbəsindən ünvan Cavid küçəsi ev 80-dan müraciət edirəm. Müraciət edirəm ondan ötərə ki, Mehriban xanıma müraciət elədim bir il bundan qabaq Heydər Əliyev fonduna və dərhal mən şikayətimə baxıldı. Dərhal mənə yəni ki, kağız gəldi Heydər Əliyev fondundan göstərə də bilərəm. Və yaxud da 6 ay mən Azayevin balinsasında yatmışam öz cemimin pılı ilə. Yəni, balinsadan heç bir mənə kömək olunmayıb. Bu 6 ay kağızlardır. Bu kağızlardır. 6 ay yatmışam. Papdor bu Səhiyyə Nazirliyin kağızıdır. Buradadır. Sonra papdor buradan mənə 3 ay. 3 ay kağız gəlib ki, müalicə olunasan. Gedmişəm, heç bir müalicədən söhbət gedə bilməz. Mənim belimdə 7 dənə yerdə qrija var. 4 balam var, şikəst olmuşam. Xahiş edirəm Mehriban xanımla. Çox sağ olsun ki, bizim ərzəmizi, müraciətimizi tez-tez halda bizi yəni ki, qəbul elədi. Ancaq burada bizə baxan olmadı. Xahiş edirəm Mehriban xanım sizdən. Bir müraciət eləyəsiniz mənim belimin operasiyasında. Xahiş edirəm, 4 balam var. Kasıb oğlanam, yetim oğlanam. Bizi iflicə gedirəm, yeriyə bilmirəm. Xahiş edirəm sizə mənim bu şikayətimə baxılsın. Baxılmır. 7 dənə belimdə qrijiyinlə baxılmır. Mənə ağrı kəsici verir. Narkoman kimi at yatkınan. Və mən Heydər Əliyev fonduna mən müraciət elədim ki, məni yəni müalicə olunsun da, yəni cavab verilsin. Başqa səhiyyədən kağızım. 6 ay burada Azayevdə yatmışam, başva dönümsən. Papdor 3 ay pensiyaya vurmuşdular. Papdor 3 ay deyir, müalicəyə ehtiyac var. Gedmişəm, mənə yuxu dərmanı verir. Xahiş edirəm, az yaşlı 4 uşaqlım var, xahiş edirəm. İşləyə bilmirəm, kasıb oğlanam. Əsəb xəstəliyi tapmışam, bir dəfə vurub evi yandırmışam. Belimin qrijalarına dözə bilmirəm. Xahiş edirəm sizdən, Mehriban xanım. Çox xahiş edirəm, prezidentimizdən. Gözəl prezidentimizdən xahiş edirəm mənə bir köməklik eləsin. Bir göstəriş versin bizim bu Şirvanşəhərin balinsasına ki, bu hörmətli prezidentimiz dəfələrlə müraciət edir ki, vətəndaşların sözünə baxın, vətəndaşların müraciətlərinə baxın. Baxan yoxdur. Kasıb küsuba baxan yoxdur. Millət qırılır. Bizi kimi kasıblar qırılır. Gedirəm. Deyir ki, mənim, hökumət mənə deyir, dərman vermir. Bütün xəstəxana, bütün həkimlər deyir ki, bizə hökumət dərman vermir. Nətər vermir hökumət dərman sizə? Nətər vermir? Onda bu yalansa, onda bu yalan çıxsın ortalığa, bilək ki, hökumət dərman vermir. Də bu nətər bu səhiyyənin kağızını siz atqaz edirsiniz. Heydər Əliyev fonduna baxmırlar. Verdim buna həkimləri, həkimləri götürdüm bunu belə atdı belə. Belə şey olar, belənçi qəziyə olar. Xahiş edirəm bu işə baxılsın. Çox sağ olun. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.